Gəldik ən maraqlı məqama. Bir neçə gündür anostlarımız səyyah Kərbəlayının qohum əqrabalarını tapdı deyə bar-bar bağırır. Bəli, tapmışıq. Düzdür, onun başqa rayonlarda da yaxınları var. Amma ən yaxın qohumları Tərtərdə yaşayır. Qəmlo haqqında məlumat verəndə söz vermişdik ki, Kərbəlayının qohumlarını tapıb sizinlə tanış edəcəyik. Dedik, elədik də. Odur ki, gəlib çıxdıq düz İrəvanlı kəndinə. Kənd rayon mərkəzindən 11 kilometr məsafədə yerləşir. Ərazisi 400 hektar, əhalisi isə 985 nəfərdir. Bu kənd keçmiş İrəvan cəmaatının məskunlaşdığı bir kənddir. Adı gələndə bir kəndin cəmaatını tir-tir əstirən dediyindən dönməyən Axırıncı Aşırım filmindən adı dillər əzbəri olan Kərbəlayı İsmailin nəvələri də məhz bu kənddə yaşayır. Filmdə Abbas Qulu və Şadniska öldürüldü, Qəmlo öldürüldü, amma Kərbəlayının taleyi həm filmdə, həm də real həyatda sual altında qaldı. Amma bütün bu gizlilər bugünkü söhbətimizdə aşkara çıxacaq. Kərbəlayı əslində necə insan idi? O, Sovet hakimiyyətinə niyə qarşı çıxırdı? Onun uşaqlarını kimlər öldürüb? Bax, bütün bunlar az sonra səyyahda. Azərbaycan kino studiyasının istehsalı olan Axırıncı Aşırım bədii film və demək olar baş qəhrəmanlarından birisi də Kərbəlayı İsmail. Bugün də belə bir insanın nəvələrinin qonağıyıq, hörmətli tamaşaçılar. Tanıtıracaq bir-bir və xatırlandığı qədəri ilə tarixi bir az daha səhifələməyə çalışacaq inşallah birgi olaraq. Salam əleyküm. Hər vaxtınız xeyir olsun. Biraz əvvəl biz sizi tanıdıq, amma biraz təqdimat verin, qoy tamaşaçılar da sizi tanısın, buyurun. Adım Mikaildir, atamın adı Həsən, babamın adı Kərbəlayı İsmail. Mənim 62 yaşım var. İndi mən ata yurdunda yaşayıram, həqiqətən, hal-hazırda Tərtərin Subartısan İdarəsində mühəndis işləyirəm. Siz ümumiyyətlə, belə bir sual verim, babanızı görmüşsünüz mü? Xeyr, babamı mən görməmişəm. Görməmişsiniz. Necə bir xatirə qalıb atanızdan, babanız haqqında ümumiyyətlə nə danışıb? Yadınıza nə qalıb? Yadımda ən yaxşı xatirələr qalıbdır babamdan. O vaxtı, o Sovet hökumətinə qarşı, o haqsızlığa qarşı onlar atam danışdığından, məsəl üçün, axsaqqalların danışdığından, atamın bacısı bibim, Zəhir Arvat danışdığından, bax, o xatirələr qalıbdır. Babamın yurdunu yalnız mən 1966-cı ildə mən İrəvan şəhərində praktikada olmuşam. Teknikumda oxuyan vaxtı, Bakı Politehnik Teknikumunda 3 aylıq praktikada olmuşam. O vaxtı o babamın yaşadığı daha yaxın gedə bilməmişəm o kəndə, Çimən kəndinə. Ancaq Aralda mən o evi, o kəndi, məsəl üçün, görə bilmişəm. Başqa... Niyə yaxına gedə bilməmişsiniz? Hər hansı bir mani olub, yoxsa necə? Mən bu sektorunda oxumuşam, bizim qrupada o erməni uşaqlar vardı. Onlar dedilər ki, indi orada ermənilər məskunlaşıblar. Ora qorxuludur getmək. O əraziyə? O əraziyə, bəli, qorxuludur getmək. Elə qıraqdan seyr eləyib, oradan da qayıtmışıq İrəvan. Neçənci illərdə? 66-cı ildə. 1966-cı ildə. Amma uzaqdan da olsa görmüşsünüz babanızın yurdunu? Bəli, oranı uzaqdan da olsa görə bilmişəm. Babam mənim yaddaşımda, məsəl üçün, o Sovet hökumətinə qarşı, o Şura hökumətinə qarşı, o qəddarlığa, o ermənilərin elədiyi düşmənçılığa qarşı çox sərt olubdur. Ona görə o Şura hökumətini qəbul eləməyibdir. Qəbul eləmədiyinə görə də onun bütün oğlanlarını həbs eləyib öldürüblər. Atamı da anası ilə sürgün eləyiblər Qazaxıstana. Sizin atanızı? Bəli, mənim atamı sürgün eləyiblə Qazaxıstana, Selenqrad vilayətinə. Sırf Kərbəlayı İsmailin oğlu olduğu üçün? Bəli, bəli, bəli. Sırf Kərbəlayı İsmailin oğlu olduğu üçün sürgün eləyiblə. Ta ki, 50-ci illərin əvvəlinə qədər orada sürgündə olubdu. Anam da orada sürgündə olubdu, öz anası ilə, qardaşı ilə. Elə orada devlənib, ondan sonra qayıdıblar bura Azərbaycana. Əvvəlcə Şəmkir rayonuna, o vaxt Şamxor rayonu. Sonra bura Tərtərə. Gəlib burada məskunlaşıblar. Bəs nənənizi görmüşsünüz, yəni Kərbəlayı İsmailin xanımını? Burada 1962-ci ilə qədər yaşayıbdır. 1962-ci ildə rəhmətə gedib, burada Söyrən qəbirstanlığında dəfn olunubdur. Burada? Bəli, bəli, burada Söyrən qəbirstanlığında. Bəs babanız harada vəfat eləyib, bilirsiniz mi? Babamız Türkiyədə
İqdir vilayətinin Daşburun kəndində. Qəbri oradadır? Bəli, bəli, qəbri oradadır. Bu xanım da sizin... Mənim bacımdır. Bacınızdır. Adınız nədir, ana? Sveta Həsən qızı, Hacı. Sveta Həsən qızı. Bəli. Babanız Kərbəla İsmail. Bəli, Şirin. Siz nə xatırlayırsınız? Mən onu deyə bilərəm ki, mənim babam Vedir rayonunun Çimən kəndində sayılan, seçilən bəylərdən biri olub. İrəvan mahalında? İrəvan mahalında. Ancaq onun o vaxtı ermənilərin, babamın 7 oğlu, bir qızı 7 oğlu, Kərbəla İsmail. Onların hamısını babam o vaxtı, ümumiyyətlə onların, necə deyim, ermənilər onları belə pis qələmə verdiyinə ki, bu bizə tabi olmur da, ermənilərə tabi olmurlar. Ona görə mənim əmlərimin altısını orada ermənilər öldürüblər. Bir mənim atam qalıb, bax bu atam qalıb, evin kiçik oğlu olduğuna görə. Onun da o vaxtı 13 yaş olub. Sovet hakimiyyətinin qərarı ermənilərin fırıldağı çox böyük şəxsiyyətlərimizin həyatına son qoyub. Təkcə insanın deyil, o insanın mənsub olduğu nəsillər belə yer üzündən silinib. Məhz Kərbəlanın da ailəsi və nəsli rusların və ermənilərin güdazına gedib. 6 övladı Kərbəlanın uşaqları olduğu üçün öldürülüb. Filmdə Kərbəlanın oğlu Yadullanın faciəsindən az da olsa danışırlar. Oğlum Yadullanın müsibəti heç belə olmamışdı. Bircə Həsən və anası Səkinə xanım sürgünə göndərilməklə ölümdən can qutara biliblər. Atamla nənəm orada sürgün eləyiblər. O cümlədən əmlərimin uşaqlarının əksəriyyəsini sürgün eləyiblər. Ara hansı şəhərə, hansı ölkəyə deyək? Qazaxıstan. Qazaxıstan vilayətinin Çelinoqrad oblastına, hamısını indiki Astana rayonuna sürgün eləyiblər. Atam gil orada uzun müddət sürgündə qalıb. O cümlədən də əmmin uşaqları. Əmlərimi ermənilər öldürüblər, amma onların uşaqlarını sürgünə göndəriblər. Sürgün həyatı yaşayıblar. Atam orada sürgündə olanda orada ailə həyatı qurub. Ailə həyatı qurandan sonra Azərbaycana gəliblər 53-cü ildə. Həmən bu xanımla? 52-də. Həmən bu xanımla? Bəli. Bu mənim anamdır. Bundan ailə həyatı quruflar, orada mənim iki qardaşım, bir bacım dünyaya gəlib. 53-cü ildə bu Azərbaycana gələndən sonra birinci Şəmkir rayonuna gəliblər. O vaxtda atama qarşı da yenə də bu erməni, müsəlman hadisələri törənən vaxtı yenə də atama qarşı istəyiblər ki, nəysə təxribat törənsin. Yəni nifrət dayanmırdı. Bəli. Babam o vaxtı gəlib 37-ci ildə. Kərbəla İsmail. Kərbəla İsmail. Bunların hamısını atam söhbət eləyir. Məsələn, bura mənim ata yurdumdur da. Atamın yanında mən olmuşam. Babam gəlib, da görüb ki, yoxdur da. Bunların hamısını babam o hadisələr oğlanlarını öldürəndən sonra keçib Türkiyəyə. Türkiyəyə keçəndən sonra bir də qayıdıb dübarə İrəvana. Gəlib ki, oğlanlarını artıq ermənilər öldürüb, bir yurtda qalan oğlu olub, Həsən mənim atam, balaca oğlu, 13 yaşında. Bir də təzəndən qayıdıb gedib bu, Türkiyəyə qayıdıb bir də, arazı keçib gedib. Keçib gedindən sonra burada qalıb bibim, Kərbəla İsmailin oğlu, Zəhra bibim. Zəhra bibim qalıb hal-hazırda rəhmətə gedib, Yevlax rayonunda yaşayırdı. Amma bu şəkil diqqətimi çəkdi. Burada həqiqətən də babanızın özüdür, yəni Kərbəla İsmailin özüdür. Bu da xanımıdır, Səkinə xanım. Bu şəkili necə əldə eləmsiniz, nətər əlinizə düşüb? Yəni, Allah, yəni saxlamısınız? Şəkil həmişə atamın pasportunun içində olub. Atamın pasportunun içində olub o şəkil, həmişə nənəmin və babamın şəkilləri. Bunu sonradan böyütdürmüşsünüz. Bəli, həmən şəkillərdir. Bu, Çimən kəndində çəkilmiş şəkillərdir. Atam onları böyüdü, burada da həmişə öz cibində saxlayıb, pasportunun içində. Dəqiqə, indi babam İqdir vilayətinin Daşburun kəndində dəfn olunub. Amma nənəmin qəbri bu dəqiqə buradadır. Buradadır. Burada. Nənəm çox yaxşı xatırlayıram.
Çünkü o vaxt benim 8 yaşım var idi. 2. sinifde oxuyurdum. Nenem çok yaşı hatırlayıram. Nenem burada Mehmet'ə gedib, burada da dəfn olunub. Da atamın böyründə dəfn olunub. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. İnşallah. Məlim, sizi tanıyaq. Siz Kərbəlayı İsmail'in necə köynək aralda tanışığı, qonşusu, qohumu? O hələ Qarabağlar rayonunda olan da, Qarabağlar rayonu Çimən kəndi. Qabaqda 29-cu ildən ora rayon olubdu, düz 49-cu ilə qədər. 49-cu ildəki cəmaatı, bütün Azərbaycanlılar orada Stalinin qərarı ilə Azərbaycana köçürtdülər. Ondan sonra oradan Qarabağlar rayonu ləvq olundu, oldu Ved rayonu. Onsuz da Ved rayonu vardı, birləşdi ora. Adınız nədir, bağışlayın? Əhməd. Əhməd dayı. Əhməd dayı, siz ümumiyyətlə atanız görüb Kərbəla İsmail. Atam görüb, babam görüb. Babam. Siz qonşu olmuşsunuz? Hə, qonşu olmuşuq orada. Orada Kərbəla İsmailin lap mən evini də gedib görmüşəm, yurdunu da. Çünki o zaman Sovet hökumətinin vaxtında 49-cu ildə biz gələndə 49-cu ilə qədər onların həyəti, böyük tövlələr, zatları dururdu. Onu eləmişlər ətli idarəsi. Çimən kənddə. Çimən kəndində, bəli. Ətli idarəsi rayonundan deməli o zaman hökumətə ki ətli yığılırdı. Orada evləri olmuşdu ətli idarəsi. Tövlələri deməli ətliyə yığılan malın tövlələri idi. Bir müddət qaçaqlıq elibdi. Ətrafına bir xeyli cavanlardan yığıb. Ki o kinoda da deyir ki, mən belə hökuməti tanımıram. Mən belə hökumət tanımıram. Elə qəbul eləməyibdi bir müddət qaşqın. Çılıq eləyibdi, qaşaqlıq eləyibdi. Ondan sonra da üstünə nümayəndələr göndəriblər, qəbul eləməyibdi. Sonra atriyat yeridiblər üstünə. Üstünüzə silahlı dəstə göndərmək istirdilər Kərbəlayım. Sonra qərara gəldilər ki, dinc yolla həll eləsinlər. Bu dəfə 37-ci ildə zatdan da, Arazdan da, ümumiyyətlə Türkiyə ilə, İranla orada Ermənistan sərhəddir. Xüsusilə orada Ararat dağları var. Arazdan Çimən kəndinin arası təxminən 12-13 kilometrdir. Vedindən Arazın arası 7-8 kilometrdir. Elə kəndlər, Vedinin elə kəndləri var, elə Arazın qırağındadır. Araz dəyən kəndi deyirlər. Ondan sonra Dəvəli filan. Oradan o zaman da sərhədlər nisbətən açıq imiş, keçib Türkiyəyə. Sonra bir müddətdən sonra 37-ci ildə bir də qayıdıb ki, oğlanlarını qaytara götürə aparaq, keçirdi o üzə. Sonra gəlib ki, oğlanların hamısını tutublar. O balaca oğlu Həsən o zaman 13-14 yaşındaymış. Texnikoma giribmiş Yerevanda, müəllimlər texnikomuna. Birinci kursu qutarıb, ikinci kursda gəlib bunu tutublar. Stalinin xüsusi göstərişi olub ki, bütün xalq düşmənlərinin evladları hamısı sürgün olunmalıdır. Yəni sizin atanız. Hə, ona görə Həsəni anası ilə birlikdə, hələ ondan başqa Çimən kəndində Suboğlu İsmail, onun törəmələri, hamısını sürgün edirlər Qazaxıstana. Siz nəyə olursunuz? Atanız görüb, yəqin ki, böyük ehtimal Kərbəla İsmail'i atanız görüb. Atanız Kərbəla İsmail'lə nə kimi dostluq eləyib? Yəni nəyə olub? Qohumu, qonşusu, yoxsa necə? Adınız nədir? Adım Məhəmməd Əli. Buyurun, buyurun, siz də bildiklərinizi nəql eləyin. Atam rəhmətli tanışırdı o vaxt onların Şahablı kəndini qıranda. Oradan anası əlindən tutub qaçıb gəlmişdi Çimən kəndinə. Orada da soruşur da, burada kimdə imkanlı adamlar var, mən gedim onun qustuna, qoyuna gedim. Ondan sonra mal heyvanı saxlayıb. Orada 2 ildə onun qustuna getmişdi. Ondan sonra oradan çıxıb gəlib təzdən Pəneyev Həsənin dədəsi Məhərrəm kişinin qustuna getmişdi. O danışır, rəhmətli atam danışır. Yəni sizin atanız Kərbəla İsmailin qoyun-quzusunu otarıb. Ondan tanışlığı var. Bəs atanızın dediklərindən sizin ağlınızda nə qalıb? Kərbəla İsmail haqqında nə var sizin xatırınızda? 50-ci ildə də ki, Yevlaq rayonuna biz gələndə orada o köynə latın hərfi ilə Süleymanov bayram vardı. Ona məktub yazırdı, onun oradakı yoldaşların, qoyun-quzusuna gedən yoldaşlarından o da Kərbəla İsmailinlə baraba getmişdi. Onunla məktublaşırdılar, oradan 48-ci ildə Kərbəla İsmail babam öz əcəli ilə öldü dedi. 48-ci ildə? Onun qəbri Türkiyədə yolun qırağındaydı. O vaxt asfalt çəkilmişlər, onu asfalta dəyməmişdir, onun qəbrinə dəyməmişdir, aralarını aparmışlar ki, Ermənistandan gəlib bura.
Allah rəhmət eləsin. Necə? Bax, babam bibimin arxasınca gəlib. Deyib ki, kızına deyib ki, Zəhra bibimə deyib ki, oğlum Həsən oğlan uşağıdır da, harada olsa başını saxlaya bilər. Amma mən səni burada qoymaq istəmirəm da. Burada ermənilər yenə də arayıb, axtarıb, nəsə bir hadisə törədə bilər. Bibim deyib ki, yox da, mən gedə bilmərəm. Ulaq, bibim təzə ailə həyatı qurubmuş Yevlax rayonunda. Deyib, mən gedə bilmərəm. Onda bibim söhbət eləyir ki, atam atdan düşdü, xurcun da var idi. Həyətdən deyir, torpaq götürdü, tökdü xurcuna. Deyir ki, qızım, bu torpağı mən aparıram. Mən gedib harda, rəhmətə geçsəm də, nətər olsam da, bu torpağı mənim üstümə töksünlər. Nətər deyib, varlı, hallı, bəylərindən biri olmuşam. Ancaq oğlanlarımın bu cür ermənilər tərəfindən qədarcasına, tutulmasına, öldürülməsinə, əmimi, Yadullah əmimi nə cürə öldürüblər, onu Abbas Qulu bəy alıb gətirib, dəfn eləyiblər. Deyib, mən bunları artıq dözə bilmirəm. Amma gedirəm də, siz oğlumu, qızımı burada qoyub geçsəm də, bu torpağı mən harada olsa mənim üstümə töksünlər. Çünki mən Azərbaycanı itirmərəm, Azərbaycanlıyam, Azərbaycanın çürəyini mən yemişəm. Ancaq ermənilər məni pis qələmə veriblər də, oğlanlarımı belə vəhşicəsinə, qəddarcasına öldürüblər. Allah rəhmət eləsin, inşallah. Qəmlə haqqında danışarkən bildirmişdik ki, Abbas Qulu bəy Şadlinski o ailənin ən yaxın dostu və baş qonağı olub. Bu sözü elə Kərbəlayı İsmailə da şamil etmək olar. Çünki filmdəkindən fərqli olaraq gerçək həyatdə Abbas Qulu bəylə Kərbəlayı da çox yaxın dost olublar. Şadlinskinin və oğullarının ölümündən sonra Kərbəlayı da kəndi tərk eləyib Türkiyəyə üz tutmalı olub. Kərbəlayının o qaçaq düşməsinin əsas səbəbi odur ki, sonra Abbas Qulu bəyi hətta o zaman bir iki dəfə Kəlbayın üstünə göndərirlər ki, silahı qoy yerə, gəl təslim ol yenə. Həmin momentdə də deməli, sonra Abbas Qulu bəyi öldürürlər. Abbas Qulu bəydən... Kim öldürür? İndi deyəcəm, Kəlbayının çox böyük aralarında hörmət varmış, münasibət varmış. Bunu irəmətdik, babam da danışırdı ki, o qətiyyən ola bilməzdi ki, Kəlbayının ya özü, ya onun dəstəsindən olanlar Abbas Qulu bəyə güllə atsın. Bu, deməli, o zaman Sovet hökumətinin, KXB-sinin işidir ki, Abbas Qulu bəy Şadlinski kimi bir görkəmli adamı öldürmək, cəmaatın Kəlbayıya qarşı nifrət artsın. Ondan sonra Kəlbay deyir ki, böyün Abbas Qulu bəy kimi kişini öldürən sabah kiminsə əli ilə məni öldürəcək. Ona görə də qarşı. Təxminən neçənci illər idi? Kəlbayının Türkiyəyə keçməsi təxminən 36-37-ci illər. Çox sağ olun, minnətdaram, təşəkkür edirəm sizə də. Yəni, bu tarixi qoruyub saxlayırsınız. İnşallah gələcək nəsillərə də ötürmənizi, necə deyim, həm xahiş edirəm, həm də Allah sizə qismət eləsin, o tarixi yaşada biləsiniz inşallah. Hörmətli tamaşaçılar, əslində bizim bu ocağa, bu evə gəlməyimizin başlıca səbəbi də budur ki, biz hansısa bir təhrif olmuş gerçəyi, necə ki, Qəmlonun övladlarının evində demişdi bu sözü, yenə də təkrarlamaq istəyərəm ki, təhrif olunmuş gerçəyi əslində üzə çıxartmaq. Yəni, Abbas Qulu bəy, Qəmlo və Kərbəlayı İsmail heç də bir-birlərinə düşmən olmayıblar. Həqiqətən də, çünki bunlar hamısı türk balasıdır, Azərbaycanlı balasıdır, bu vətənin yetirmələrdir. Onlar bir-birlərinə heç düşmən də ola bilməzdilər. Bunlar sadəcə iyrənç bir siyasətin nəticəsidir. Amma bugün siz səyyahda, belə deyək, gerçəkliyinə qovuşmasının şahidi oldunuz. Siz də, biz də. Nə qədər ki, yerimdə sakit oturmuşdum, heç kəs məni saymırdı. İtin qurdun ayağına verirdilər, başımdan basırdılar. Elə ki, gördülər, yox, ölməmişəm. Dünyanın gediş-gəlisini başa düşürəm. Onda məni hörmətə mindirdilər. Mənə belə hörmət lazımdır. Tərtərdə səyahətimiz davam edir. İzləyin maraqlı məqamları, hər şey sizə təqdim olunacaq. Bir-bir, isti-isti, canlı-canlı.
Ötən proqramımızı Qəmloya, bu proqramımızı da Kərbəlayı İsmailə həsr etdik. Düzdür, o iki insan üçün proqram içində 15-20 dəqiqə azdır. Lakin ən azından məlumatlandırmağa çalışdıq ki, heç də hər şey kənardan göründüyün kimi deyil. Sovet hakimiyyətinin əsarəti altında yaşamağı qəbul etmədikləri üçün bu iki insan qatı düşmən kimi qələmə verilib. Əslində isə elə deyil. Əgər az da olsa sizin bu insanlara qarşı olan baxışınızı dəyişə bildiksə, nə xoş bizə. Elə yeri gəlmişkən, bu xoş sözlərlə də sizə, türklər demişkən, xoşca qalın demək istəyirik. Yəni, salamat qalın. Gələn həftə isə çox maraqlı xəbərlərimiz var. Özünüzə yaxşı baxın, çünki siz bizim üçün çox dəyərlisiniz. Hörmətlə, sizin səyyah. Hələ ki, yadınıza düşsə, arxamızca üç kəlməni bizə çox görməyin. Yaxşı yol, ay səyyah. Biz də bu sözlərin bərəkəti ilə, haydi, görüşənə dək deyib, yola davam deyirik. Görüşmək şərti ilə, hələlik.